Uşaqların qumar həvəsindən danışırdıq ki, müəyyən bir yaş keçən uşaqlar hər hansı bir mühitə düşəndə başlayırlar mərc həvəsinə düşürlər, qumar həvəsinə düşürlər. Valideynlər elə bir ailədə valideyn olmaz ki, deməsin ki, ay oğul buna həvəs göstərmə, bunun sonu yoxdur və s. və elə xır. Amma bəzən uşaqlar təsir dairəsinə düşə bilirlər. Yaxşı uşaqları necə oradan qopub çıxartmaq olar, ayırmaq olar, uzaqlaşdırmaq olar? Baxın. Uşaqların bugün dərsdən sonra qadağan olunmuş məşğuliyyətlərlə məşğul olması xoşa gəlməz bir haldır. Bunlar dünyanın hər yerində qadağan olunurlar. Qumar və mərc oyunları eləmək üçün pul lazımdır. İndiki cavanlar biraz sual altında qalır məsələ ki, bu pulu hardan alırlar? Məsələn, ətrafda tanışlar çoxdur, buna istifadə edirlər. Mən özüm şəxsən çox maraqlı deyiləm, çox əksinə antisimpatiyam var buna. Ancaq hər halda kütləvi informasiya vasitələrinin məncə rolu daha çox olmalıdır ki, bunu pisləməlidirlər. Uşaqların və yeniyetmələrin qumar və mərc oyunlarına cəlb edilməsi dünyanın bir çox ölkələrində rast gəlinir. Çox təəssüflər olsun ki, ölkəmizdə də ara sıra bu cür xəbərlər eşidirik. Bəs bunun hüquqi tərəfləri nələrdir? Qumarxana təşkilində konkret cinayət tərkibidir. Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 244.1-ci maddəsində cinayət kimi nəzərdə tutulur və həmin maddənin 1-ci bəndinə görə deməli, 10.000-dən 15.000 manatə qədər cərimə və yaxud da alternativ cəza olaraq 2 il islah işləri və yaxud da 2 il azadlıqdan məhrumlar cəzası. Amma qanunvericilikdə ayrıca yetkinlik yaşına çatmayanların qumar və mərc oyunlarına cəlb edilməsinə məsuliyyət nəzərdə tutulmayıb. Baxmayaraq ki, ölkədə 18 yaşına çatmayanların belə oyunlarda iştirakı qəti qadağandır. Bununla bağlı deməli, bizim qanunvericilikdə sırf yetkinlik yaşına çatmayanların qumar oyunlarına cəlb edilməsi, onların iştirakının təmin edilməsi, onlarla bağlı məsuliyyət tədbirləri nəzərdə tutulmamışdır. Bu məsələ sırf valideynlərin məsuliyyətidir. Millət vəkili Musa Quliyev də bildirir ki, bu məsələyə görə qanunvericiliyin təkmilləşməsinə ehtiyac var. Baxmayaraq ki, bizim qanunvericilikdə 18 yaşa çatmayan şəxslərin mərc oyunlarında iştirakı qadağa qoyulur. Amma o qadağanı pozana məsuliyyət dəqiqləşməyibdir. Yəni, burada mən düşünürəm həm ciddi inzibati məsuliyyət, həm də cinayət məsuliyyəti də yaradan maddələr qanunvericiliyə əlavə olunmalıdır. Burada əsas məsuliyyət daha çox ailənin üzərinə düşür. Valideyn uşağın asudə vaxtını harada keçirməsində ciddi nəzarət etməlidir ki, bu cür neqativ hallar aşkar olunmasın.